Ermənistanda Azərbaycanlı hərbiçi Hüseyn Axundova ömürlük həbs cəzası verilib. APA Pastinfoa istinad edə məlumat yayıb ki, Zəngəzur mis molibdən zavodunda mühafizəçini qətlə yetirməkdə təqsirləndirilən və 20 il müddətinə azadlıqdan məhrum edilən Azərbaycanlı hərbiçi Hüseyn Axundovun cəzası ağırlaşdırılaraq ömürlük həbslə əvəz edilib. Ermənistanın Apellyasiya Cinayət Məhkəməsi bununla bağlı mühafizəçi Ayrapert Meliksteyanın hüquqi varislərinin şikayətini təmin edib.